Bu tip xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Aşağıda iyulun 4 üçün Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən ölkə ərazisinin böyük hissəsində hava əsasən sabit keçəcək. Bununla belə bəzi bölgələrdə küləyin güclənməsi və temperatur fərqləri müşahidə oluna bilər. Paytaxt Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir buludlansa da əsasən yağmursuz keçəcəyi gözlənilir. Gün ərzində şimal-qərb küləyinin güclənəcəyi proqnozlaşdırılır. Havanın temperaturu gecə saatlarında 19-21 dərəcə isti, gündüz isə 24-28 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqinin 759 mm civə sütunun ətrafında olacağı, nisbi rütubətin isə gecə 70-75%, gündüz isə 55-60% arasında dəyişəcəyi bildirilir. Azərbaycanın rayonlarında isə hava şəraitinin əksər ərazilərdə yağmursuz keçəcəyi gözlənilir. Gün ərzində əsasən mülayim şərq küləyi əsəcək, lakin bəzi bölgələrdə küləyin arabir güclənməsi mümkündür. Xüsusilə açıq ərazilərdə olan sakinlərə və sürücülərə ehtiyatlı olmaları tövsiyə edilir. Temperatur göstəricilərinə gəlincə, Aran rayonlarında gecə saatlarında 18-22 dərəcə isti, gündüz isə 28-33 dərəcə isti gözlənilir. Dağlıq və dağətəyi rayonlarda isə gecə temperaturun 10-15 dərəcə, gündüz isə 18-24 dərəcə isti olacağı proqnozlaşdırılır. Yay mövsümünə uyğun olaraq günün ən isti saatlarında açıq havada uzun müddət qalmaq tövsiyə edilmir. Mütəxəssislər bildirirlər ki, günəş şüalarının daha intensiv olduğu saatlarda, xüsusilə saat 11:00-dan 17:00-dək ehtiyat tədbirlərini əməl etmək vacibdir. Bu müddətdə bol su qəbul etmək, açıq rəngli geyimlərdən istifadə etmək və mümkün qədər kölgəlik yerlərdə qalmaq sağlamlıq baxımından faydalıdır. Kənd təsərrüfatı ilə məşğul olanlar üçün də hava şəraiti ümumilikdə əlverişli qiymətləndirilir. Yağıntının gözlənilməməsi sahişlərinin rahat aparılmasına imkan yaradacaq. Bununla yanaşı isti hava şəraitinə görə əkin sahələrinin suvarılmasına xüsusi diqqət yetirilməsi məsləhət görülür. Dənizdə istirahət etməyi planlaşdıran vətəndaşların isə küləyin güclənməsi ehtimalını nəzərə alaraq hava xəbərdarlıqlarını izləmələri tövsiyə olunur. Küləkli hava dalğaların hündürlüyünü artıra və sahildə təhlükəli vəziyyət yarada bilər. Beləliklə, iyulun 4-də Azərbaycanda hava ümumilikdə yay fəslinə uyğun keçəcək. Əksər bölgələrdə yağmursuz hava müşahidə olunacaq. Bəzi ərazilərdə isə küləyin güclənməsi gözlənilir. Gün ərzində havanın isti keçəcəyini nəzərə alaraq sağlamlığınızı qorumaq üçün müvafiq tədbirlərə əməl etməyiniz tövsiyə olunur. Ən son hava proqnozları və digər gündəm xəbərləri üçün kanalımızı izləməyi, videonu bəyənməyi və yeni paylaşımlardan xəbərdar olmaq üçün abunə olmağı unutmayın.